Salam əziz izləyicilər. Bu videomuzda 8-ci sinif riyaziyyat testindən trigonometrik nisbətlər mövzusunun bir variantını işləyəcək. Qapalı suallarından gəlin birinci tapşırığa baxaq. Düz bucaq C bucağıdır. Demək, buranı M verib, M verib və L verib. Alfa bucağı isə buradır. İndi bizden L bərabərdir N sinus alfa. Bu münasibəti yoxlayaq. Demək sinus alfa bərabərdir qarşıdakı katetin N-in hipotenuza olan nisbətinə. Yəni L-ə olan nisbətinə. Əgər buradan da L-i tapsaq, L də bərabərdir M bölünsün sinus alfa. Sinus alfa ilə buradan da görürük ki, birinci münasibət doğru deyil. Demek birinci de doğru olmayan variant A variantıdır. İndi ikinci tapşırığa keçək. İkinci tapşırıqda deyir ki, diagonalları 4 kök altta 3 ve 4 olan rombun iti bucağını tapın. Biz bilirik ki, rombun diagonalları düz bucaq altında kəsişir. Demek o bucağı düz bucaqdır. Sonra rombun diagonalları kəsişmə nöqtəsində yarıya bölünür. Ona görə də burayı kök altta 3. Sonra 4-ü də 2-yə bölərik. 2-yə bərabər. Burada 2-dir. Sonra bu DAO bucağını alfa ilə işarə edək. Biz həm də bilirik ki, rombun diagonalları çıxdığı bucağın tən bölənidir. Yəni, bura alfadırsa, burada alfadır. A bucağı 2 alfaya bərabərdir. İndi əlbəcə bu bucağın görürük ki, katetləri var. Katetləri varsa, tangensi alfa bərabərdir. Tangensi tapıram. Demək, qarşıdakı katetin bitişi katet olan nisbəti, 2-nin 2 kök altta 3-ə nisbəti, kök altta 2-lər yüksər getdi, bir bölünsün kök altta 3-ə. Məxrəşdəki irasional saxlamalar. Ona görə bir kök altta 3-ə vururam. Sürət və məxrəcin kök altta 3-ə vururam. Kəsrin sonra qalır kök altta 3 sürətdə, 3 də məxrəşdə. Kök altta 3 bölünsün 3. Biz bilirik ki, alfa bucağı 30 dərəcə olanda onun tangensi kök altta 3 bölünsün 3-ə bərabərdir. Əgər birinci A variantına baxmamışsınızsa, mütləq A variantına baxın. O A variantının, bu mövzunun A variantında mən girişdə demək, trigonometrik nisbətləri izah elədim. Sonra 30 dərəcəyə 60 dərəcəli bucağın tərəflərin münasibətinə görə sinusun, kosinusun, tangensinin necə tapılır, onları izah elədim. Əgər birinciyə baxmamışsa, mütləq A variantının giriş hissəsində verilən izaha baxın. Burada alfa bucağı 30 dərəcədir, onda bucaq A da bərabərdir. 2 alfa, o da bərabərdir. 2 vurulsun 30, bərabərdir 60 dərəcəyə. 60 dərəcə C variantıdır. Sonra üçüncüdə deyir, kosinus 60 dərəcəni hesablayın. Bunun izahını mən birinci variantda, A variantında verdim. Ona görə də daha burada izah eləmirəm. Kosinus 2-də 1-ə bərabərdir. O da B variantıdır. Sonra deyir ki, ABCD düz bucaqlısının təpə nöqtəsi koordinat başlanğıcında yerləşir. Düz bucaqlının koordinatlarının kəşmə nöqtəsinin koordinatı 3, 0 olarsa, C nöqtəsinin koordinatını tapın. Demək, A nöqtəsi koordinat başlanğıcında yerləşir və bunun koordinatları 0, 0 nöqtəsidir. Sonra C nöqtəsinin koordinatlarını bilmirik. Bu X ilə, Y ilə işarə eləyək. Diagonalların kəşmə nöqtəsini isə O ilə işarə eləyək və bunun da koordinatları 0, 3-dür. 0, 3-dür. D olsun. Demək, A nöqtəsi 0, 0. B nöqtəsi, O nöqtəsi
demək 0, 3. C nöqtəsinin koordinatlarını isə bilmirik. Yəni bunun şifahı da o nöqtəsinə nəzərən simmetrikdir. A nöqtəsi C nöqtəsinə, ona görə də C nöqtəsinin koordinatları 0, 6 olacaq. Belə şifahı da tapmaq olar. Ancaq bunu yazılı parçanın orta nöqtəsinin koordinatlarının tapılmasına, düsturuna görə eləyəcəyik. Demək, parçanın orta nöqtəsinin koordinatlarını tapmaq üçün parçanın uc nöqtələrini toplayıb yarıya bölürük. Yəni, x orta bərabərdir. X1 üstə gəl, x2 bölünsün 2. Əgər burada x orta məndə absisi 0-a bərabərdir, 0 bərabərdir. Uc nöqtələri isə 0 və x-dir. 0 üstə gəl, x bölünsün 2. Buradan da görürük ki, x bölünsün 2 bərabərdir 0-a, x də bərabərdir 0-a. Demək, C nöqtəsinin absisi 0-a bərabər oldu. İndi ordinatını tapım. Y orta bərabərdir. Yenə Y1 üstə gəl Y2 bölünsün 2. Buradan da yerinə qoysam. Demək, Y2, Y orta 3-ə bərabərdir. 3 bərabərdir. Y üstə gəl 0 bölünsün 2. Buradan da Y bölünsün 2 bərabərdir 3. Y də bərabərdir 6. Demək, C nöqtəsinin ordinatı isə 6-ya bərabərdir. C nöqtəsinin ordinatları 0,6-dır. 0,6 D variantıdır. Sonra keçək növbəti suala. 1-5-ci suala. Beşinci sualda A nöqtəsi verib, A nöqtəsinin koordinatları 3, 10-dur. Sonra B nöqtəsi verib, koordinatları mənfi 4, 4, mənfi 4-dür. Nöqtələrindən keçən düz xəttin tənliyini yazın. Bilirik ki, düz xəttin tənliyi Y bərabərdir. KX üstə gəl B-dir. Sonra indi mən burada K, B məndə bilinmir, məçuldur. Onları növbinə tapmalıyam. Birinci K-nı tapın. Demək, K-nı, K bucaq əmsalıdır. Düsturun yazım. Y2 çıxaq, Y1 bölünsün, X2 çıxaq, X1. O da bərabərdir. Qiymətlərin yerinə qoysaq, demək, uc nöqtəsinin ordinatından başlanğıc nöqtəsinin ordinatını çıxılır. Mənfi 4-dən çıxıram 10-u. Sonra uc nöqtəsinin absisindən çıxıram başlanğıc nöqtəsinin absisini. Bu da eləyir, mənfi 14 bölünsün, mənfi 7 bərabərdir 2. Müsbət 2. Demək, K bərabərdir 2-yə. İndi mənim onda düsturum Y bərabərdir. K-nı yerinə qoysaq, düz xəttin düsturu 2X üstə gəl B şəklindədir. İndi, əgər düz xətt, bu düz xətt A və B nöqtəsindən keçirsə, bu hər iki nöqtənin koordinatları bu düsturu ödəyir. Yəni, birində qoysaq kifayətdir. A nöqtəsində qoysaq, yəni X-in yerinə 3 yazsaq, Y-i onu almalıdır. Və buradan da B-ni taparıq. Demək, 10 bərabərdir. Y-in yerinə 10 qoyuram. X-in yerinə 3 qoyuram. Demək, X 3 olanda Y 10 olmalıdır. Üstə gəl B. Sonra 6 üstə gəl B bərabərdir 10. B də bərabərdir 4. Məndən soruşur ki, tənliyini. Demək, Y bərabərdir. 2X üstə gəl B idi. 2 üstə gəl, B-ni də tapdım, yazdım yerinə. Demək, bu tənlik, bu düz xəttin tənliyi, Y bərabərdir 2X üstə gəl 4-dür, bu da C variantıdır. Sonra 6-cıya baxaq. 6-cı da deyir ki, qrafiki verilmiş düz xəttin bucaq əmsalını tapın. Bucaq əmsalı, yəni K-nı tapın. Bunu A, bunu isə B ilə işarə edeyim. A nöqtəsinin koordinatlarını yazın. Demək, 3, 0-dır. A nöqtəsinin koordinatları, B nöqtəsinin koordinatlarını da yazsam, 0, mənfi 12-dir. Sonra K-nı tapsam, K-nı tapım. Bu da bərabər olmur. Demək, K-nı tapsam, K bərabərdir. Bucaq əmsalını tapsam. Mənfi 12-dən 0-ı çıxıram. Sonra 0-dan da 3-ü çıxıram.
O da bərabərdir mənfi 12 bölünsün mənfi 3 bərabərdir müsbət 4. K bucaq əmsalı 4-də, yəni Y variantıdır. Sonra 7-ciyə baxaq. 7-ci də deyir perimetri 54 olan bərabər yanlı bərabər yanlı trapesiyanın iti bucağının tangensi 4'ün 3'ədir. Trapesiyanın hündürlüyü ortak həddinə bərabər olarsa yan tərəfini tapın. Demek perimetri 54'dür. Trapesiyanın bucağının tangensi deyirsə, mən orada hündürlüyü indirməliyim ki, orada düz bucaqlı üç bucaq yaransın. Bax, buranı alfa ilə işarə edirəm. Demək, tangens alfa bərabərdir. BK'nın qarşıdakı katetin bitişik katetə nisbətinə. AK'ya nisbətinə. O da bərabərdir. Görürük ki, 4'ün 3'ə veriblər. Ona görə burada BK bərabərdir 4K. AK bərabərdir. BK bərabərdir 4K. AK bərabərdir 3K'dır. İndi verilənləri yazın. BK 4K, AK 3K. AB də görürəm ki, Pifaqor ədədlərdir. 3-dür, 4-dür. Bura 5K olur. İstəsəz Pifaqorla da tapa bilərik. Yazaq ki, 3K'nın kvadratı. Üstə gəl 4K'nın kvadratı. Beş kaya beraber. Bunu yazdım. İndi beraber yanlı dediğine göre AK, AB 5K'dırsa SD de 5K'dır. Bir de bizde deyir ki ortak hattı trapeziyanın ortak hattı. Hündürlüğüne beraberdir. Trapeziyanın ortak hattı BS üstüne gel AD bölünsün 2'ye beraberdir. Yani trapeziyanın ortak hattı oturacaklarının cəminin yarısına beraberdir. BC üstə gəl AD bölünsün 2. Bax, bu ortak hətti. Bu bərabərdir BK'ya. Yəni, hündürlüyə bərabərdir. İndi yazsam, BC üstə gəl AD bölünsün 2. Bərabərdir BK'daki 4K'dır. 4K'ya bərabərdir. İndi BC üstə gəl AD bərabərdir 8K. İndi mən bunu perimetrdə yerinə qoyacağım. İndi perimetri yazıram. Perimetri yazıram. Demək, AB üstə gəl CD, yan tərəflər üstə gəl BC, üstə gəl AD. Bərabərdir 54-də. İndi AB-nin qiyməti var 5K, CD də 5K-dır. BC üstə gəl AD-nin yerinə mən yazıram 8K-nı. Bərabərdir 54. Bu da ki 18K bərabərdir 54. 54. K da bərabərdir 3-ə. 54-ü 18-ə böldüm. K bərabərdir 3-ə. Məndən soruşur yan tərəfi. Yan tərəfi də 5K ilə işarə eləmişəm. 5K bərabərdir. 5 vurulsun 3 bərabərdir 15. Yan tərəfin 15-ə bərabərdir. Bu da ki, D variantıdır. Sonra 8-ə baxaq. 8-də deyir, AB parçasının uc nöqtələrinin koordinatları A nöqtəsi, demək, mənfi 4, K, B nöqtəsi, K, M-dir. Parçanın orta nöqtəsi koordinat başlanğıcında olarsa, o nöqtəsi də ki, 0, 0-dır parçanın orta nöqtəsi. Yəni, koordinat başlanğıcında olduğuna 0, 0-dır. K çıx, M fərqini tapın. İndi parçanın orta nöqtəsinin koordinatlarının tapılması düsturu ilə eləyəcəm. Yəni, x orta bərabərdir. X1 üstə gəl, x2 uc nöqtələrin cəmi bölünsün 2. İndi yazaq, uc nöqtəsi, orta nöqtəsi 0-a bərabərdir. Apsisi, digər nöqtələr isə, apsislər isə mənfi 4K-dır. Bölürəm 2-yə. Sonra yerinə yazsam, mənfi 4 üstə gəl K
bərabərdir 0-a, K-da bərabərdir 4-ə. K-nı tapdım. İndi M-i də tapım. Yenə ordinatı toplayıb, ordinatları toplayıb. Y orta bərabərdir. Y1 üstəgəl Y2 bölünsün 2. İndi burada da yazsaq. Y orta 0-a bərabərdir. 0 bərabərdir. K üstəgəl M bölünsün 2-yə. Buradan da K'nı tapmışam. 4 üstəgəl M bölünsün 2 bərabərdir 0-a. Yenə 4 üstəgəl M bərabərdir 0-a. M də bərabərdir mənfi 4. Məndən K çıx M fərqini istəyir. K'nı 4 tapmışam. Çıxaq. M-i də ki, mənfi 4 tapmışam. O da bərabərdir müsbət 8-ə. 8-cini də elədik. İndi 9-cuya baxaq. 9-da 9-da A nöqtəsinin koordinatı verib 3, 10, 9. B nöqtəsinin koordinatını verib mənfi 2, mənfi 1. Deyir ki, nöqtələri Y bərabərdir KX üstəgəl B düz xəttinin üzərində olarsa KB hasilini tapın. Birinci K'nı tapın. K bərabərdir. Demək, Y2 çıxaq, Y1 bucaq əmsalını tapıram. O da bərabərdir. Y2 mənfi 1-dir. Çıxaq 19. X2 mənfi 2-dir. Çıxıram 3-ü. O da bərabərdir. Mənfi 20 bölünsün. Mənfi 5. O da bərabərdir 4-ə. K 4-ə bərabərdir. Onda düsturum Y bərabərdir. 4X üstəgəl B şəklinə düşür. Bundan sonra indi B-ni tapmalıyam. B-ni də ki, əgər bu düz xətt bu nöqtə A və B nöqtələrindən keçirsə, demək A və B nöqtələrinin koordinatları bu tənliyi ödəməlidir. Yəni, X-in yerinə əgər mən A nöqtəsi üçün yoxlasam, X-in yerinə 3 qoysam, Y 19-a bərabərdir. Elə A nöqtəsində də qoyaq yerinə, demək, 4 vurulsun. 3 üstəgəl B bərabərdir 19-a. 12 üstəgəl B bərabərdir 19-a. B də bərabərdir 7-yə. Demək, məndə K 4-ə, B isə 7-yə bərabərdir. Məndən soruşur. K vurulsun B hasilin. K vurulsun B də bərabərdir. 4 vurulsun 7 bərabərdir 28. 10-cu tapşırıqda deyir ki, düzbucaqlı üçbucağın beta bucağı üçün uyğunluğu müəyyən edin. Demək, birinci variantına baxaq. A bərabərdir 3, B bərabərdir 4-dür. Sonra şəkili də çəkək. Verilənləri üzərinə yazaq. Demək, bura B-dir. B 4-ə bərabərdir. A isə 3-ə bərabərdir. C, onda bu 3, bu 4 Pifaqor ədədlərdir. C isə 5-ə bərabərdir. Özünüz də hesablaya bilərsiniz. Ancaq hesablamağa gərək yoxdur. Harada 3, 4 gördünüz. Bilin ki, petonuz 5-ə bərabərdir. İndi beta bucağı budur. İti bucaqdır. Beta bucağının sinusunu yazaq. Sinus beta bərabərdir. Qarşıdakinin hipotenuza nisbəti. 4-ün 5-ə nisbəti. Sonra kosinus beta bərabərdir. Bitişiyin hipotenuza nisbəti. Yəni 3-ün 5-ə nisbəti. Bunu da onluq kəsirlə göstərsək. Eləcə 0,6 cavabda baxıram ki, onluq kəsirlə də verilib. Ona görə tapıram. Tangens beta bərabərdir. Qarşıdakinin bitişiyə. Yəni 4-ün 3-ə nisbəti. Demək, variantları yazsaq. Birincidir. İkinci, üçüncü cavablara baxıb axtarsaq bir dənə 0,6-dır. Demək, birinciyə D variantı getdi. Sonra ikinci üçün yazaq. Demək, A bərabərdir 4, B bərabərdir 4. B bərabərdir 4-dür, A da bərabərdir 4-dür. Biz görürük ki, düzbucaqlı üçbucaqdır, düzbucaqlı üçbucaq. Həm də bərabər yanlıdır. Bərabər yanlı olanda onda beta 45 dərəcəyə bərabərdir.
Demek 180 dərəcədə 3 bucağın bucaqlarının cəmi. Bu 90 olanda digər ikisinə də 90 qalır və bu iki iti bucaq bərabər o oturacağına bitişik bucaqlar bərabər olduğundan hər ikisinə 45-45 dərəcə düşür. Sonra biz bilirik ki 45 dərəcəli bucağı olan düz bucaq 3 bucağın münasibətləri bura 1-dir, bura 1-dir, bura isə kök altda 2-yə bərabərdir. Demək bura 4-dür. Bura 4'dü, onda bura 4 kök altta 2'ye beraberdi C. Videonuz 4 kök altta 2'ye beraberdi. Ancak bunu tərəflərlə tapmağa ehtiyaç yoxdur. Bilirik ki, sinus 45 dərəcə beraberdi. Yəni sinus beta beraberdi. Kök altta 2 bölünsün 2. Sonra kosinus beta da beraberdi. Yəni 45 dərəcə beraberdi. Yenə kök altta 2 bölünsün 2. Tangens beta da bərabər olacaq 1-ə. 1-ə cavablara baxsaq görərək ki, bir dənə A bəndidir, ikinciyə təkcə A bəndi getdi. Sonra üçüncü variantı da baxsaq A bərabərdir 5-dir, B bərabərdir 12. Şəkli çəkək, üzərinə yazaq. Demək, B bura 12-dir, bura isə 5-dir. İndi C-ni tapaq. C bərabərdir. Kök altda 5-in kvadratı üstə gəl 12-nin kvadratı Pifaqorla tapıram. Bərabərdir 13. Demək C 13-ə bərabərdir. İndi münasibəti yazaq. Sinus beta bərabərdir qarşıdakinin hipotenuza, yəni 12-nin 13-ə nisbəti. Kosinus beta bərabərdir bitişiyin hipotenuza, yəni 5-in 13-ə nisbətinə. Tangens də beta bərabərdir qarşıdakinin bitişiyə, yəni 12-nin 5-ə nisbəti. Bu da bərabərdir 2,4 edir. 2,4. İndi variantı seçək. Demək, sinus beta bərabərdir 13-də 2 düzdür. Demək, birinciyə B variantı gedəcək. Sonra kosinus bərabərdir 13-də 5 düzgün deyil. Sonra tangenslərdə 2,4 yoxdur. Demək, bizim variantlarımız yalnız belədir. Birinciyə D, ikinciyə A, üçüncüyə isə B variantı uyğun gəldi. Bu testimizin də sonuna çatdıq. Əgər bu videoların sizə bir faydası toxunursa, kanalımıza abunə olun, videomuza like atın.